İzləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev parkına 3 dəqiqəlik məsafədə Təzə Bazarın yanında super həyət evi çəkib təqdim edəcəm. Ucuz qiymətə, düşmə qiymətə, kupcalı. Videonun sona qədər izləyin. Bütün məlumatlar video daxilində qeyd olunacaq. Həyət hissəsidir. Evimiz kupcalıdır, kürsülüdür, şəxsi istifadə üçün tikilib. Hal-hazırda yaşayış da var. Tam təmirlidir. Əşyaları ilə bərabər satılır. Xaladeniklə paltar yuyan çıxacaq. Qalan əşyalar hamısı qalır evdə. Kupcalıdır. Qeyd etdiyim kimi şəxsi istifadə üçün tikilib. Tam mərkəzdə yerləşir Xırdalan şəhərində. Təzə Bazar, Misir Parkı, Heydər Əliyev Parkı, 2 nömrəli, 9 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Çox gözəl ərazidir. Elə bu ərazidə torpağın ən aşağısı, yəni qiyməti bir sotu 60 min manatdır. Ən aşağısı. O da tapıb almaq olsa. Bura koridor hissəsi, bu hissədə digər yataq otağı. Qeyd etdiyim kimi xaladenik, paltar yuyan çıxacaq, qalan bütün əşyalar hamısı qalır. İki otağa düzəlmə mənzil qiymətinə satılır. Cəmi 83 min manatdır. Qiymət endirim nəzərdə tutulub. Əlaqə nömrələrimizi də görürsünüz, əlaqə saxlayın. Gəlin, baxın. Şəxsi istifadə üçün tikilmiş həyət evidir. Hamam tualetdə ayrı-ayrılıqdadır. Sağ olun.